Geride yalnız İlya Kandilaki var hazırda. Vladimir Levin, Abramidze ve diğer oyuncular oradadır. Petr Zlatinov topu ötürür ve son anda müdafiyeçi. Ve Niasse hesabı açtı. İbrahim Niasse hesabı açır karşılaşmanın 33. dakikasında. Bakının futbolcuları sanki süni oyundan kenar vəziyyət təşkil etmək istəyirdilər və bundan istifadə edən İbrahim Niasse Inter komandasının Nigeriyalı futbolcusu görüşün 33. dakikasında hesabı açdı. Inter Bakı ilə qarşılaşmada 1-0 irəli çıxır. ve golün müəllifi hazırda ekranlarda gördüğünüz futbolçudur İbrahim Niasse. Golun təkrarını izləyirik. Zlatinov zərbə vurmaq istədi, alınmadı. Niasse isə